Azərbaycana 43 kq-dan artıq narkotikin keçirilmə cəhdinin qarşısı alınıb. Əməliyyat Astara Gömrük postunda baş tutub. İrandan Rusiyaya mebel aparan Rusiya vətəndaşının idarə etdiyi yük avtomobili saxlanılıb. Fino loji xidmət iti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən nəqliyyat vasitəsindən yük boşaldılıb. Yoxlama zamanı yerə boşaldılmış divan və kresloların qoltuqluqlarında xüsusi düzəldilmiş yerdə 34 bağlamanın içərisində ümumilikdə 72 ədəd şəffaf selofan paketdə qablaşdırılmış bağlamalar aşkar edilib. Baxış zamanı bağlamalara 43 kq 491 qram həşin yerləşdirildiyi məlum olub. Fakla bağlı araşdırma aparılır.